Harda ki gəldi dedim, maşallah, mən yaxşıyam, yıxıldın. Mən yaxşıyam sözü yoxdur. Hər yaxşıdan qabağda bir yaxşısı var. Ona görə hey qabağa getməlisən, hey qabağa getməlisən. Yusuf peyğəmbər salih insandır yoxsa yox? Salih insandır. Amma Allaha dua eləyəndə Quranda ayə deyir: "Və əlhiqni bis salihin." Məni o başqa salihlərə qovuşdurun. Yəni məndən üstün də salihlər var, onlara qovuşdur. Siz bilirsiniz ki, peyğəmbərlərin bəzi peyğəmbərlərdən üstündür. Tilkər rusul fəzzəlnə bəzəhum ələ bəhsin. Allah Quran-ı Kerimdə buyurur, bəzi peyğəmbər bəzi peyğəmbərin üstündür. Salih peyğəmbərin olma, salih insan olmağın da dərəcələri var. Bəli, niyə danışdım bu qədər? İnsan nə vaxt salih olur? Nə vaxt yaxşı insan olur? Qəlb ki düzəldi. Bax, bir dənə bu. Düzdür, bir dənə bu deyirəm, çox rahat deyirəm, çox qəliz bir şeydir. Bu ki abad oldu, bu ki salih oldu, bütün əzalar salih olacaq. Çünki qəlb mərkəzdir. Nə inirsən elə, onu islah elə. O yaxşılaşdı ya, beynivə də yaxşı fikirlər gələcək. Hara baxdın, yaxşılıq görmək istəyəcəksən. Nəsihəti qəbul eləmək istəyəcəksən. İnsanlara dəyər verəcəksən. İbadətdə mənəviyyatı duyacaqsan. Bir dənə bu islah olsun, qutardı getdi. Mərkəz budur. Gördünüz nə qədər mərhələrdən danışdım? 4 dənə mərhələ danışdım sizə. Bu 4 mərhələnin 4-ünün də duası fərqlidir. Adam var, salih əməli var ki, 3 dənə. O dua eləyir. Adam da var, özü salihdir, o dua eləyir. Onun duası o an cavab gəldi. Bəli, eşidirəm, buyur. Bəli, eşidirəm. Ona görə bizə deyiblər, get Peyğəmbərdən istə ki, o səni üçün dua eləsin. O, çünki vücudu salihdir. O deyən kimi Allah deyir, bəli. Amma mənim 5-6 dənə salih əməlim var. 5-6 dənə. Mən hələ gör, hardayam? Ona görə deyirlər, bax, oradan da gələ bilərsən, orada bir yaxın yoldur. İndi özün dua eləməsən elə, amma bir yol da deyirik sənə, belə gələ bilərsən. Salih bir dənə insana, deyilən o sənə dua eləsin. Allah sənə dua, onda onun duasını tez qəbul edər. Bu bir qrup insanların duasıdır. Baxın, baxın, nə gözəl Quran-ı Kerimdə ayələr var. Bunları deyirəm sizə ki, gedin, oturun ayələri, açın, oxuyun. Nə gözəl ayələr var Quran-ı Kerimdə. Bu bir qrup insanların sözüdür. Yəni, nə oldu ayənin mətni, məğzi? Ayə məğzi bu idi ki, Allahım, ay mənim gözəl Allahım, nə olar mənim o qəlbimlə sənin aranda olan o teli qırmaya? Bu deyir, salih insanların duasıdır, üstün insanların duasıdır. Amma sənin kimisi icazə versin belə deyim, mənim kimisi, biz nə dua eləyirik? Deyirsiniz, belə dua eləyin hərdən. Nə ilahi? Məndə onsuz da qırılır. Mən deyim, həmişə belə qalsın, məndə qırılır. Günah bir dənə qırıldı. Mən səndən istəyim budur ki, qırılandan sonra bərpa ilə. Bu da ayədir. Ayə baxın. Rabbena, ay bizim Rəbbimiz, lə tuaxiznə innəsinə ov əxtəənə. Allah biz ərdən unuturuq. Allah biz ərdən xəta edirik, bir səhv deyir ya. Sən orada o tel qırılanda bərpa ilə nə olur? Davamına bax. Vəfu ənnə, vəxfir lənə, əff elə bizi, bağışda bizi, vərhəmnə, rəhm elə bizə. Niyə rəhm eləməliyəm ki sənə bəndə? Tez cavaba bax. Niyə bağışlamalıyam səni ki? Cavaba baxın. Və əntə məvlana, sən bizim Rəbbimizsən. Teli yalnız sən bərpa eləyə bilərsən. Səndən başqa bu teli ki mən qırmışam, ha, günahımla, bunu kim bərpa eləyə bilər ki? Əntə məvlana, sənsən bizim Rəbbimiz, o teli bərpa elə. Allah 2 qrup insan üçün necə dua eləmək lazımdır, onun yolunu öyrədi. Salih insanlara deyir, belə dua eləyin, Allah bu tel qoyma qırılsın. Amma ha, indi axı, bizim kimi insanlar da var axı, bizə deyir, belə dua eləyin. Allah qırılır, sən bərpa elə. Demirəm, o birinci duanı eləməyin, onu da eləyin. Hələ onu da istəyin Allahdan, Allah qoyma qırılsın. Amma qırılandan sonra məyus olma, bunu demək istəyirəm. Məyus olma, Allah sənin üçün 2-ci yolu da qoyub. Deyib, birdən burdan alınmadı, 2-ci yol budur. Deyirəm, mən bərpa eləyəcəm təzdən. Sən bir günah, mən təzdən bərpa eləyirəm. Sən bir günah, mən təzdən. Bir də mənası tövbə ki, deyirlər, tez eləyin. Tövbəni niyə deyirlər, tez eləyin? Çünki qırılıb axıyıb. Qırılıb səndən Allah arasında olan biri. Fəlakətdir bu. Çox getməyəcəksən sən belə qabağa.
Di tez o bərpa elə, tövbə ilə bərpa elə ki, Allah səni əlindən tutsun, çəksin, aparsın səni. Sən saxlamısan bunu 2-3 saatdır. Necə yaşayırsan belə? Peyğəmbər deyir, mən bir an dözə bilmərəm, ha, o ip qırılsa, bir an. Allahummə la təkilni ilə nəfsi tarafətə eyn, bir an dözə bilmərəm. O qırılsa, mən dözə bilmərəm ki. Bir var, insan öz vücudu tam mənada yaxşılaşıb, salihləşib, tam mənada. Bir də var, elə o olmayıb, hərdən yaxşı işlər görür. Bunlar fərqli insanlardır. Bir var, insan özü vücudən bütün canına höpüb, səbirli insandır. Elə bu həmişə səbirlidir. Lazım olan yerdə səbirlidir, Allah da deyən yerdə qəzəblən qəzəblənir. Bunun vücudu artıq səbirlidir. Bir də var, yox, qəzəbli insandır. Bir nəfər də onu hissləndirib, boğur özünü, səbirli olur. Bu, səbirli insan deyil. Bunun bir əməli səbirli oldu. Allah bu iki cür insana eyni qiymət vermir. Bir var, insan səxavətlidir, həmişə səxavətlidir. Bir də var, indi bir dənə hədis deyirlər, xütbədə bir söz deyirlər, biri bir dənə ayə deyir, xəsisdir, amma bir təhər cibindən çıxartdı, verdi. Sağ olsun, o yenə verdi. Bunun əməli yaxşıdır, amma ələ özü yaxşılaşmayıb. Bunun əməli salihdir, amma özü salih olmayıb. Quran istəyirdisin ki, bəzi insanlar salihdir, bəzi insanların əməli salihdir. Ona görə bunlar fərqlidir. Ona görə baxırsınız, Quran-ı Kərimdə Allah bölür. Bəzi insanlardan danışır. Məsələn, bir sülh olmuşdu Peyğəmbərin zamanında, Hüdeybiyyə sülhi. Allah orada səhabələr ki, gəldilər, bəyyət elədilər. Allah orada səhabələri tərif eləyəndə buyurur ki, sizin o əməlinizdən razı qaldım. Demir, ah, hələ hamvuzdan tam mənada razı qaldım. İndi onların içində elələri də vardı ki, Allah tam mənada razı idi. Amma onların hamısından tam mənada razı qaldım, bir yox. Oradakı əməlindən razı qaldım. Adam var, bir əməlindən Allah razı qalır. Adam var, Allah o şəxsin özündən razı qalır. İnsan özü yaxşı olanda və bir də insanın bir əməli yaxşı olanda bunlar fərqli olur. Özü yaxşı olan hər hansı bir salih əməli sevə-sevə eləyir. Amma hələ bu həddə gəlib çatmayan yaxşı əməli dözə-dözə eləyir. Dözə-dözə eləyir. Məsələn, istəyir qışqırsın, bir adı deyim kimi, dözür. Bir də var, yox, elə sevə-sevə dözür. Məhəbbətlə. Bunlar fərqli insanlardır. Bir misal çəkimsiz, hə? Həmişə üç alan tələbə bir gün sinifdə 5 aldı. Müəllim deyir, bugünündən razı qaldım. Bir də var, elə həmişə 5 alan tələbə. Müəllim deyir, səndən razı qaldım. Nəyə ki, bugünündən razı qaldım. Allah bəzi vaxtlar deyir, səndən razı qaldım. Bəzi vaxtlar deyir, əməlindən razı qaldım. Əməlindən razı qalıbsa, bu hələ uğur deyil. İslam dinində ali hədəf yaxşı insan olmaqdır. Nəinki yaxşı əməlin sahib olmaqdır. Ali hədəf odur. İnsan pillə-pillə geyib çıxmalıdır qabağa. Getməlidir önə. Və Quran-ı Kərimdə bu mərhələlərin hamısı keçib. Birinci mərhələ. Quran-ı Kərim tərifləyir. İlləl-ləzina amənu və əmilus-salihat. Mənim bəzi bəndələrim var, iman gətiriblər və salih əməllərin sahibidirlər. Deyir, hələ özləri salih olmayıb, ha? Sağ olsun, maşallah, namaz qılır. Yaxşıdır, orucu tutdu. Yaxşıdır, sədəqə də verir, fitir bayramda fitir də verəcək. Yaxşıdır, dua oxudu, insanlara xidmət elədi. Yaxşıdır, amma hələ özü yaxşı olmayıb. Hələ var. Ramazan ayının orucu gəlir, bizi özümüzü yaxşı eləsin. Nəinki bir əməlimizi. Ramazan ayının orucu 30 günlük əməl üçün gəlməyib. Bir ömür üçün gəlib ki, ömrüvü deyiş, özün yaxşı ol. Nəinki 5-6 dən əməl? Allah deyir, bəli, bəzi insanların əməlləri yaxşıdır, salihdir. Bu birinci mərhələ. Əsr surəsində keçir o aya. İkinci mərhələ buyurur, ey, bir yox, sən narahat olma, mən bəndəm. Sən elə yaxşı əməllər eləyirsən, sağ ol. Bu da yaxşıdır. Amma mən sənə başqa bir şey nəsib eləyəcəm. Davam eləsən bu yaxşı əməlləri. Sənin qabağına yaxşı insanlar çıxartacağım, salih insanlar çıxartacağım. Sənə salih dostlar verəcəm, xanım. Sənə salih rəfiqələr verəcəm.
əməli salih rəfiqələr, özü salih rəfiqələr verəcəm. Quranda ayət: "Vəllezina amanu və amilussalihat lənudxilənnəhum fissalihin." O insanlar ki, yaxşı əməlləri icra edirlər, onların qabaqlarına yaxşı insanları çıxartacağam. Yaxşı insanların özünü çıxartacağam. Amma bu ikinci mərhələdir. Burada bitirsiz, qutardı. Yaxşı insana oturub durmaq hünərdir. Yaxşı bir şeydir, ya demirəm pis bir şeydir. Yaxşı insanla adam ona görə oturmalıdır ki, özü də yaxşı olsun. Amma adam var, görsən, biraz başqa təsir edir bəzi vaxtlar. Bir yaxşı imanlı bir adamla oturandan sonra özü ilə qürurlanır, orada burada danışır. Falan alimlə oturmuşdum dünələr, heç dəxli yoxdur ya. Dən məclisi söhbət atdı, falan alimlə bir yerdə idi, məsələn. Bir var, doğrudan üstün niyyəti yaxşıdır, özü bilsin. Amma hərdən bir özü sual verir, niyə dedim onu? İstəyirdim, deyim ki, məsələn, falan kəsərini oturub dururam. Yoxsa da belə doğrudan yaxşı mələ dedim, özün bilərsən onu. Gəli, özümüz araşdıram onu. İslam dinində hədəf yaxşı insan ol. Nəinki elə yaxşı insanlarla oturub dur. Bir ömürdə yaxşı insanlarla oturub duram, hələ özüm yaxşı olmamışam. Yəni, nə olsun?